müharibəsi zamanı tibbiyyatının fəaliyyəti müharibənin ən çətin və həyati əhəmiyyətli sahələrindən biri idi. Döyüş meydanında baş verən ağır yaralanmalar, bəzən həyatla ölüm arasındakı incə xəttdə onların peşəkarlığı və fədakarlığı ilə həll olunurdu. Tibb işçiləri hər bir yaralı əsgərin həyatını xilas eləmək üçün böyük cəhd göstərirdilər. Müharibə şəraitində çox zaman məhdud tibbi avadanlıqlar və resurslarla işləməli olsalar da, onların mübarizəsi fədakarlıq simvoluydu. 27 sentyabr 2020-ci il Vətən müharibəsi. Bu, Azərbaycan tarixinə qızıl hərflərlə yazılmış qəhrəmanlıq səlnaməsidir. Vətən müharibəsi 30 illik vətən həsrətinə və torpaqlarımızın işğalına son qoyulduğu gündür. Xüsusi tibbi təlimlər keçmiş və müasir tibbi ləvazimatlarla təmin olunmuş 30-dan artıq tibb personalı Dövlət Sərhəd Xidmətinin rəhbərliyi tərəfindən döyüş gedən hərbi hissələrə ezam olunmuşdur. Həkimlərimiz ürəklə çalışır və bilirdilər ki, hər bir sərhədçi vətən müharibəsinin bir parçasıdır. Həkimlərimiz təkcə tibbi müalicə ilə məşğul olmamış, döyüşçülərimizə psixoloji yardımlar da göstərmişdir. Tibb heyəti yalnız fiziki yaralanmaları müalicə eləmirdi. Eyni zamanda əsgərlərə mənəvi dəstək verərək onların döyüş ruhunu yüksək tutmağa çalışırdı. Onların hər bir əməliyyatda göstərdiyi peşəkarlıq və soyuqqanlılıq minlərlə insanın həyatının xilas olmasına və müharibədən sonra bərpasına imkan yaratdı. Tibb işçilərinin bu fövqəladə töhfəsi Vətən müharibəsinin qəhrəmanlıq səhifələrindən biri kimi tarixdə öz yerini aldı. 2020-ci il sentyabr ayının 27-si tibbi təchizatımızı komplektləşdirib, döyüşə gedəcək olan heyətlə bərabər Hinaldağ istiqamətinə yola düşdük. Səhər saatlarına yaxın döyüşlər başlandı. Elə ilk yaralılarımıza da həmin istiqamətdə yardım etdik. Sonrakı həkim kimi aktiv fəaliyyətimiz Cəbrayilin əmirvarlığı, Sultanlı kəndlər uğrunda gedən döyüşlər, Xudafərin körpüsünün nəzarətimizə götürülməsi, Zəngilan rayonunun işğaldan azad olması istiqamətində gedən döyüşlər zamanı oldu. Çox məsuliyyətli, həm də şərəfli günlər idi. 44 günlük vətən müharibəsi zamanı həm hərbiçilərimizdə, həm xalqımızda qələbəyə inam çox yüksək idi. Yaralılarımızın bəzilərini döyüş meydanından yaxınlıqdakı xəstəxanlara təxliyə etmək istəsək də, onlar bununla razılaşmır, təkrar öz mövqələrinə qayıdırdılar. Vətən müharibəsində digər hərbi qulluqçular ilə yanaşı, tibb işçiləri də misilsiz qəhrəmanlıq və şücaət göstərərək şanlı tariximizə öz adlarını yazdırmışlar. O cümlədən Dövlət Sərhəd Xidmətinin tibbi heyəti də həm arxa cəbhədə, həm də döyüş bölgəsinə ezam edilmiş 30-dan artıq həkim heyəti ilə ön cəbhədə şanlı tariximizə öz töhfələrini vermişlər. Vətən müharibəsində tibbi xidməti fəaliyyətimin iki mərhələdən ibarət olduğunu bildirirəm. Birinci mərhələsi Dövlət Sərhəd Xidmətinin hərbi hospitalına təxliyə olunmuş yaralı hərbi qulluqçulara cərrahi yardımın göstərilməsi. İkinci mərhələsi döyüş bölgəsində yaralanmış hərbi qulluqçulara ilkin həkim yardımı və onların təxliyəsini həyata keçirməkdən ibarət olmuşdur. Qarabağ, bu ad 10 il əvvəl bizə kədər və intiqam hisslərini xatırladırdı. Biz isə öz növbəmizdə 44 gün ərzində bu hissləri qürur və sevinç hissləri ilə dəyişdik. Bir həkim olaraq bunu öz sözlərimlə ifadə etsəm, biz öz yaramızı sağaltdıq. 30 il ərzində xalqımızın, millətimizin öz qəlbində əkdiyi zəfər toxumları axır ki öz bəhrəsini verdi. Vətən müharibəsi təkcə coğrafi qələbə deyildi. Bu bizim 10 illərlə gözlədiyimiz ədalətin bərpası, milli qürurumuzun bərpası idi.
Bu qələbəni biz öz igid əsgərlərimizə, öz millətimizə, xalqımıza borcluyuq. Mən də bir həkim olaraq öz növbəmdə döyüş meydanında yaralılara ilkin tibbi yardım göstərərək onların həyatının xilas olunmasında iştirakım oldu. Dörd günlük vətən müharibəsində Dövlət Sərhəd Xidmətinin tibb personalı olaraq iştirak etmişəm. 30 ilə yaxın torpaqlarımızın işğal altında olması, mənfur düşmənlərimizin Azərbaycana qarşı daim ərazi iddialarının olması bu müharibəni qaçılmaz edirdi. Buna görə də bir həkim, zabit olaraq daim hazır idik. Müharibə zamanı əsas məqsədimiz yaralanmış hərbi qulluqçularımızın şəhid olmasına imkan verməmək, onların vaxtında təxliyəsini həyata keçirmək öncəliyimiz idi. Müharibədən öncəki dövrlərdə mütəmadi olaraq sanitar təlimatçıların kurslarını keçirdirdik. Xidmətdə olan əsgərlərimizə, xəsarət almış, yaralanmış hərbi qulluqçularımıza ilk tibbi yardımın göstərilməsi, onların hansı formada təxliyə olunmasını tədris edirdik, təlimlər keçirdik. Bu təlimlərin nəticəsində biz müharibədə gördük. Dörd günlük vətən müharibəsində döyüşlər zamanı Dövlət Sərhəd Xidmətinin tibb heyəti olaraq əlimizdən gələn səviyyə bacarıqların yüksək səviyyədə təşkilinə çalışmışıq. Tibb heyətimizin arxa cəbhələrdə ön cəbhədən gələn yaralılarımızın təxliyəsində yaxınlıqda yerləşən mərkəzi xəstəxanalara və həmçinin Dövlət Sərhəd Xidmətinin hərbi hospitalına helikopterlərlə təxliyəsində yüksək fəal iştirak etdiyi kimi, həmçinin də hansı ki, alçı yüksəkliklərdə texnikaların hərəkəti olmadığı yerlərdə döyüş qruplarının tərkibində tibb heyətimiz cəlb olunmuşdu və həmin tibb heyətlərindən biri də mən idim. Döyüşlər zamanı düşmən atəşindən qorunarkən diqqətimizi həm düşmənə yönəltmək, həm də
bizim öz döyüşçülərimizə diqqətimizi cəmləyirdik. Həmin döyüşlərdə biz yaralılarımıza ilkin tibbi yardım göstərməkdən əlavə olaraq həmin yaralıların əfva ruhiyyəsinin yüksək olmasına çalışırdıq. Çünki həmin yaralılar həmin vaxtı aldıqları zədədən, travmadan şok təsirinə düşə bilərdilər. Xatirimdədir, bir nəfər xüsusi təyinatların zabiti miniyə düşərkən onun iş sözləri mənə belə olmuşdur. Həkim, ayaqlarım yerimdədirmi? Narahat olma, səndə heç bir şey yoxdur, yaraların yüngüldür deyərək, həmin yerdən ilkin tibbi yardım göstərərək təhlükəsiz mövqeyə təxliyəsini təşkil etmişdim. Rəşadətli Azərbaycan ordusunun zəfər qazandığı 44 günlük vətən müharibəsində Cəbrayıl və Zəngilan uğrunda gedən döyüşlərdə yaralılara ilkin tibbi yardım göstərilməsi və təxliyəsində aktiv iştirak edən həkimlərdən biriyim. Təxliyə zamanı bizdə əsas çətinlik ərazi reliefinin pis olması ilə əlaqədar idi. Belə ki, döyüş yalnızca düzənlik ərazilərdə deyil, daşlıqlarda, qayalıqlarda, yüksəkliklərdə və təpələrdə gedirdi. Bununla əlaqədar olaraq biz döyüş fəaliyyəti zamanı yaralıları ilkin tibbi yardımı yerində göstərərək çiyinlərimizdə öz fiziki gücümüz hesabına döyüş meydanından çıxarıb növbəti təxliyə yerinə gətirirdik. Hətta elə məqamlar da olurdu ki, biz yaralıları təxliyə edən zaman ilkin tibbi yardımı hərəkət zamanı təxliyə maşınlarında göstərirdik. Çünki yaralıların həyatı bizim üçün çox dəyərlidir. Döyüş meydanında həkim olmaq yalnızca tibbi biliklərə sahib olmaq deyil, həmçinin yaralılara ümid olmaq, onlara çətin vəziyyətlərində dəstək olmaq deməkdir. Müzəffər Ali Başkomandan əmri ilə vətən müharibəsində digər həkim yoldaşlarım kimi döyüşlərə cəlb olundum. Həkimlərin döyüş qrupunun yanında olması döyüşçülərə əlavə ruh yüksəkliyi verirdi. Qəhrəman sələtçilər yüksək peşəkarlıq və əzmlə döyüşürdülər. Yadımdadır, mina partlayışı nəticəsində yaralanmış Gizir Əlizadə Fərzani çoxsaylı qərpə yarasında olmasına baxmayaraq, onun mənə, həkim, biz yüksəkliyi düşməndən azad etdik, xahiş edirəm, mənə yardım göstər, mən döyüşçü yoldaşlarımın yanına qayıtmaq istəyirəm deməsi onun dözümünü və döyüşçü ruhunun olmasını göstərirdi. Belə məqamlar biz həkimlərə əlavə güc və ruh yüksəkliyi verirdi. Rəhbərliyimizin yüksək səviyyədə təchizat və təminatı nəticəsində təxliyə üçün müxtəlif avtomobillərin lazım gəldikdə helikopterlərdən istifadəsi nəticəsində Vüsal Sultanovun yaralandığı döyüş meydanından çox qısa müddət ərzində, təqribən 3 saat, 4 saat müddəti ərzində Bakıdakı yerləşən qospitalımıza təxliyə olunmuş və elə həmin anda əməliyyata götürülmüşdür. Bakının Fətəli xan Xoyski küçəsi 99 ünvanında yerləşən hospital kompleksi barədə dövlətimizin başçısına məlumat verilib. Bildirilib ki, hərbi hospitalın köhnə binası 20-ci əsrin 70-ci illərində inşa olunub. 8 mərtəbədən və köməkçi binalardan ibarət hərbi hospitalın inşası müasir texnologiyalar və qabaqçıl təcrübələr əsasında həyata keçirilib. Binada 903 otaq, 17 şöbə, 80 palata mövcuddur. Hərbi dövrdə çarpayı sayının 700-ə çatdırılması imkanları var. Müalicə ocağı dövrün tələblərinə uyğun çağrı və nəzarət sistemləri ilə təmin olunub. Hərbi hospitalda klinik fəaliyyətin, yəni tibbi tədris işinin təşkili və ixtisaslı hərbi həkimlərin hazırlanması şərait yaradılıb. Vətən müharibəsində ön cəbhədən gəlmiş, təxliyə olunmuş xəstələrin, yaralılarımızın ilkin tibbi yardımı, cərrahi müdaxiləsini təşkil etmək və yaralıların həyatda saxlanmasında cəhd göstərməyimiz bütün DSX Hərbi Hospitalının şəxsiyyətinin ilkin məqsədi idi. Müzəffər Ali Başkomandanımızın əmri ilə başlamış 44 günlük müharibə dövründə 24 saat ərzində DSX Hərbi Hospitalının şəxsiyyəti səfərbər olundu və daxil olmuş yaralıların ilkin tibbi yardımı
reanimatoloji yardımlar ve cerrahi yardımlarında yakından iştirak etmişik. 44 günlük vətən müharibəsində bütün hospital heyəti tam səfərbər olunmuşdu. Yaralı döyüşçülərimizin helikopter meydanından təxliyəsi yüksək səviyyədə təşkil edilmişdi. Çeşitləmə helikopter meydanından başlayırdı. Hamının bir məqsədi var idi. Döyüşçüləri tezliklə sağaltmaq və onları döyüş meydanına göndərmək. Yaralı döyüşçülərimiz tam döyüş ruhundaydılar. Onlar yüngül anesteziya altında belə döyüş mahnıları oxuyurdular. Öz əskərləri haqqında danışırdılar, döyüşçü yoldaşları haqqında, şəhid olmuş döyüşçü yoldaşlarını anırdılar. Bu, çox təsirli bir səhnələr idi və bizə çox təsir göstərirdi. Çünki bizim taleyimiz, vətənin taleyi onlardan asılı idi. Bunun üçün də hamı yüksək səylə çalışırdı. Və biz bu arzumuza nail olduq. 44 günlük müharibənin qalibi olduq, torpaqlarımızı geri qaytara bildik. İstər vətən müharibəsi zamanı, istər antiterror əməliyyatları zamanı Dövlət Sərhəd Xidmətinin həkimlərinin göstərdiyi fədakarlıq nəticəsində yüzlərlə yaralılara ilkin tibbi yardım və təxliyə planları yerinə yetirilmişdir. Həkimlər bütün fəaliyyətlərini yaralıların vaxtında sağalıb, onların ordu sıralarına qayıtmağını təşkil edib, şəhid olmamaları üçün, onların həyatları üçün çalışıb vuruşmuşdular. Vətən müharibəsi zamanı və sentyabr hadisələri zamanı göstərdiyimiz fədakarlığı və professionallığımızı hal-hazırda da, sülh dövründə də biz davam edirik. Döyüşlərdən əvvəl yaralılarımız mina və digər partlayıcı yaralılardan idi. Döyüşün sonralarda isə qəlpə yaralıları daha çox təşkil edirdi. Döyüşün bir çox hissəsi dağlıq ərazidə getdiyi üçün bu zaman texnikanın da gəlməyi çətinləşdirdi. Buna görə də əsas yük biz həkimlərə, sanitar təlimatçılara və sanitar atıcılara düşürdü. Döyüşdə bəzən elə məqamlar olurdu ki, açıq ərazidə yaralını götürmək çox bir çətinlik yaradırdı. Həmin vaxtı biz yaralını həmin ərazidə olan daşın, qayanın və yaxud da texnikanın arxasına çəkib orada ilkin tibbi yardımımızı göstərdik. Döyüş vaxtı bəzən elə hal olurdu ki, bir yaralının yardımına qaçarkən bir də görürdü ki, digər tərəfdə daha bir yaralı var. Bök!
Muhterem Cənab Prezident, Cənab Ali Başkomandan, əmrinizə uyğun olaraq mərz edirəm ki, Xudafərin körpüsü və ərazisi işğaldan azad edilmişdir. Hal-hazırda Azərbaycan bayrağı burada dalğalanmaqdadır. Yaşasın Azərbaycan, yaşasın Ali Başkomandan, Qarabağ Azərbaycandır.